Hamını salamlayıram. Bugün fetal Dopplerdən danışacağam. Fetal Dopplerdə hansı damarlara baxılır? Deməli, uterin arteriyalar, yəni uşaqlıq arteriyalar, umbilikal arteriyalar, ductus venosus, aortal isthmus və orta cerebral arteriya, yəni middle cerebral artery. İlk növbədə spektral Doppleri alandan sonra biz onu vizual qiymətləndiririk. Vizual olaraq diastola qiymətləndirilir. Diastola nə qədər yüksək olarsa, deməli, o qədər də qan axımı çoxdur. Diastola qalxanda qan axımı da çoxalır. Və əksinə diastola enəndə qan axımı azalır. Fetus böyüdükcə qan təchizatı artır və ona görə də diastola artacaq. İkinci növbədə biz nəyə baxırıq? Biz sistola və diastola arasında, yəni vizual olaraq bu məsafəni qiymətləndiririk. Yəni, məsafə nə qədər çox olarsa, deməli, rezistentlik o qədər də çoxdur. Məsafə az olarsa, rezistentlik azdır və rezistiv indeksi vizual olaraq belə qiymətləndirmək olar. Vizual baxandan sonra onu ölçürlər. Ölçmək üçün indekslərdən istifadə olunur, pulsativ indeksdən və rezistiv indeksdən. Deməli, adından aydındır ki, rezistentlik indeksi nəyi göstərir? Rezistentliyi, yəni qan axımına olan müqaviməti. Damarın deməli, rezistentlik indeks artanda damar diametri azalır. Yəni, damar daralır, deməli, qan təchizatı azalır və diastola aşağıda olacaq. Və əksinə, rezistentlik azalanda damarın diametri genişlənir, qan axımı çoxalacaq və diastola yuxarıda olacaq. Bu məsafə, sistola və diastola arasında məsafə vizual olaraq rezistentlik indeksini göstərir. Fetus böyüdükcə diastola artacaq. 20-ci həftəsində diastola aşağıdadır, 36-da diastola qalxır. Uterin arteriyaların Doppleri. Uterin arteriyalara biz baxırıq ki, preeklamsiya və eklamsiya riskini dəyərləndirək. Riskini, o demək deyil ki, əgər biz Dopplerdə damar, yəni spektral axım normal olmasa, o demək deyil ki, mütləq bu pasiyentə gələcəkdə eklamsiya ya preeklamsiya olacaq. O, yəni onun yəni olma ehtimalını artırır. Deməli, preeklamsiya nədir? Preeklamsiya hipertenziya, yəni təzyiq artması, proteinuriyadır və qaraciyər çatışmamazlığı. Əslində, burada proteinuriya böyrək çatışmamazlığın əlamətidir. Təzyiqlə əlaqəli olan böyrək çatışmamazlığın əlamətidir. Preeklamsiyada ondan başqa pasiyentdə, yəni qadında baş ağrıları ola bilər və işemik, yəni beyində işemik ocaqlar insultda ola bilər. Eklamsiya preeklamsiyadan nə ilə fərqlənir? Eklamsiyada
qıcılmalar da olur. Bu iki termini hamiləliyin hipertenziyası ilə səhv salmaq lazım deyil. Çünki hamiləliyin hipertenziyasında sadəcə təzyiq artır. Proteinuriya və qıcılmalar olmur. Adətən təzyiq 20-ci həftəsindən sonra artır. Eklamsiyanın səbəbi nədir? Eklamsiyanın səbəbi odur ki, deməli, normal ciftin trofoblastik hissəsi uşaqlıq divarına invaziya edir. Yəni, yetərli dərəcəsində invaziya edir və qan təcizatı çox olur. Eklamsiyada isə cift, yəni trofoblastik hişa uşaqlıq divarına yetərli dərəcəsində invaziya eləmir və qan təcizatı azalır. Qan təcizatı, yəni plasentaya qan təcizatı azalanda o deməkdir ki, plasentada işemiya baş verəcək, fetusda işemiya baş verəcək, yəni hipoksik işemik proseslər əmələ gələcək və onun nəticəsində fetusda bətin daxili inkişaf ləngiməsi, oliqohidroamnion və plasentanın ölçüləri normal olmayacaq. Nə üçün? Çünki qan normal getmir, az olur. Yəni, qan təcizatı yetərli dərəcədə deyil. Deməli, uşaqlıq arteriyalar. Uşaqlıq, yəni hamilə olmayan qadında uşaqlıq arteriyada rezistiv indeks çoxdur. Yəni, damarlar dardır. Çünki orada, yəni, uşaqlığa, uterusa o qədər qan tələb olunmur. Burada biz görürük ki, diastoli aşağıdadır və son diastolik axım itir. Yəni, bu hamilə olmayan qadın üçün normal görüntülərdir. Hamilə qadınlarda uşaqlıq arteriyalarında nə baş verir? Uşaqlıq, yəni fetus böyüdükcə uşaqlıq da uterusda böyüyür və qan təcizatı artır. Qan təcizatı artanda damarlar genişlənir və diastola qalxacaq. Deməli, nə qədər fetus böyüyür, o qədər də damarlar genişlənir və diastola qalxır. Bu birinci trimestrın Dopleridir, uterin arteriyasıdır. Bu ikinci trimestrin, bu da üçüncü trimestr. Burada biz görürük ki, diastolik çökmə, birinci trimestrdə diastolik çökmə normaldır, dərindir və diastola aşağıdadır. İkinci trimestrdə biz görürük ki, diastola artıq qalxır, diastolik çökmə o qədər dərin deyil, səthidir. Vizual olaraq bu məsafənin ortasından çoxdur, yəni ortasından yuxarıdadır. Bu uterin arteriyalardır, biz görürük. Deməli, bu birinci trimestrin Dopleridir. Bu üçüncü trimestr. Normal Doppler üçüncü trimestrdir. Deməli, əgər mən hamilə qadında görürəm ki, ikinci, üçüncü trimestrdə diastolik axım aşağıdır və diastolik noç var, o demək deyil ki, bu qadında mütləq eklamsiya ya preeklamsiya
olacaq. O deməkdir ki, onun eklamsiya olmaq riski artır. Və belə görüntüləri aldıqdan sonra mən pasiyentə sual verirəm. Yəni analizlərində zülal varmı, təzyiqi artırmı, baş ağrıları olurmu, qaraciyər analizləri, yəni ALT, AST normaldırmı? Əgər hər şey normaldırsa, o demək deyil ki, bu qadında mütləq yəni o demək deyil ki, bu pasiyenti qorxutmaq lazımdır. Sadəcə izah eləmək lazımdır ki, bu görüntülər izlənilir. Hər ay sizə yəni analizləri vermək məsləhətdir və təzyiq ölçmək lazımdır. Yəni hər gün təzyiq ölçmək lazımdır. Yəni təzyiqi kontrol altında saxlamaq lazımdır. Bu diastolik noçdur. Bu da son diastolik axımdır. Görürsüz, diastola aşağıdadır və diastolik noç. Diastolik noç bu məsafənin ortasından aşağıdadır. Sonra biz ductus venosusa baxırıq və ductus venosusun axımını izləyirik. Ductus venosusu texniki olaraq tapmaq çətin olur. Yəni Dopplersiz tapmaq yəni mümkün deyil. Adətən, yəni ductusu cürbəcür kəsiklərdən almaq olar. Aksial kəsikdən də, sagital kəsikdən, yəni sagital, yəni orta kəsikdən, aksial, yəni köndələn kəsikdən almaq da olar. Ductusu necə görəcəyik? Görəcəyik ki, umbilikal venanın qaraciyərə girən nahiyəsində balaca bir parıldayan axar, yəni parıldayan axar görsənəcək. Bu ductus venosusdur. Onun spesifik bir spektral Dopplerdə axımı izlənilir. M şəklinə oxşayır, M şəklinə və burada A dalğasına əsasən biz diqqətlə baxırıq. Bu dalğa aşağıya doğru olmamalıdır. Yəni yenidən bu məsafəni ortadan bölürük və bu məsafədən aşağıda olmamalıdır. Yəni orta hədddə yaxın olarsa, bu artıq hipoksiyanın əlamətidir. Orta həddə yaxud da yəni əks istiqamətdə olsa, yəni revers axım olursa, bu yəni kəskin hipoksiyanın əlamətidir və o deməkdir ki, fetusun 24-48 saat vaxtı qalıb, yəni bətn daxili ölümə az qalıb. Təcili vəziyyətdir. Ductus venosus M şəkli, M hərfinə oxşuyur. A dalğası, yəni normal, A dalğası dərinləşir, orta həddə yaxındır, bu da əks istiqamətdir. Aortal ismus. Aortal ismusu necə tapırıq? Aortal ismus, yəni orta sagital kəsikdən aortal arçı açırıq və biz görürük ki, aorta bifurkasiyadan sonra daralır. Bu nahiyədə də parıltı kimi yəni görsənəcək. Normalda aortal ismusun axımı belə olmalıdır. Diastola orta həddin üstündə olur.
Əgər diastola orta həddin aşağısında yəni olursa, bu hipoksiyanın əlamətidir. Umbilikal arteriya dediyim kimi diastola qalxmalıdır, diastola aşağıda olmamalıdır. Eyni cür qiymətləndiririk. Diastola yuxarıda, yəni burada diastola izlənmir artıq. Burada da əks istiqamətdə, yəni revers axım izlənilir. Orta serebral arteriya bu birisi damarlara nisbətən onun doblerində əgər biz görürük ki, diastola artıb, bu pis əlamətdir. Əgər orta serebral arteriyanın, yəni MCA-da diastola artıb, o deməkdir ki, fetus yəni kəskin dərəcədə hipoksiyadadır. Deməli, fetusun bütün üzvləri işemik vəziyyətdədir və bütün orqanlara qan normal getmir və beyin öz qan təchizatını qorumaq üçün bütün üzvlərdən qanı özünə tərəf önəldir. Deməli, MCA-da diastola artanda, rezistiv indeks azalanda bu pis əlamətdir. Və onun adı brain sparing effect, yəni ehtiyatlı rezerv effektidir. Yəni hipoksiyada beyinə qan təchizatı artır. Burada kompensator olaraq, yəni bu effekt kompensator mexanizmdir. Burada son diastolik axım artacaq və rezistiv indeks azalacaq. Müəyyən vaxtdan sonra adaptiv mexanizmlər tükənəndən sonra beyində kəskin işemiya baş verəcək, davam edəcək və artıq beyin öz qan təchizatını qoruya bilmir. Deməli, dekompensasiya baş verib və damar diametri azalacaq və rezistiv indeks artır. Rezistiv indeks artanda diastola aşağıya doğru enir və onun axırıncı mərhələsi revers axımdır. Revers axımdır artıq yəni beyində kəskin yəni dəyişikliklər baş verib. Biz Doppleri ümumi qiymətləndiririk, yəni ümumi damarlara baxırıq. Ayrıca umbilikal arteriya yox, orta serebral arteriya yox, aortal ismusa yox, ductusa yox, ümumi bütün damarlara baxdıqdan sonra qiymətləndiririk. Əgər mən görürəm ki, umbilikal arteriyada diastola yüksəkdir, necə də olmalıdır. MCA-da diastola normaldır, indeksi normaldır, pulsativ indeks, yəni pulsativ rezistiv indeks normaldırsa və aortal ismusda da diastola izoliniyanın üstündədirsə, deməli bu normal inkişaf edən döldür. Əgər mən görürəm ki, umbilikal arteriyada diastola azalır, revers olur, görürəm ki, MCA-da diastola əksinə qalxır, deməli sparing effekt, görürəm ki, aortal ismusda
diastala azalır, sonra əks istiqamətinə olur. Deməli, yəni bu görüntülər ümumi olaraq dəyərləndirikdə işemiya, yəni hipoksiyanın əlamətidir. Beləliklə belə, yəni ümid edirəm ki, bu videodan Dopplerin mənasını anladınız. Çox sağ olun. Diqqətinizə görə çox sağ olun. Sağ olun.